Elçin Ağabeyov Qaflamoğlu. Mən 2007-ci ildə Kəbrə xanımla ticarət mərkəzində yer almışam. 13-cü sıra, 3-cü korpus 47-ci dükan. Ondan sonra ki, bunun pulunu ödəmişəm. 31 kvadrat oradan, Kəbrə xanım deyir ki, 31 kvadratdır, onun pulunu ödədim. Ondan sonra dedi ki, qapı pulu, açar pulu verəsən. 31 kvadrata 18600 pul vermişəm. Burada da qapı pulu, açar pulu yazıldı ki, ödüyün. Təcili tikək sizə təfri verək obyekti. Mən də 3000 mənədən pul istədilər, onu da apardım, ödədim Kəbrə xanıma. Ondan sonra dedilər, bugün tikilər, sabah tikilər, 12 il keçdi üstündən, hələ də ki, mən ödədiyim pul Kəbrə xanımdadır. Mən özüm də qalmışam belənsi ki, nə edeyim. Həmin obyekt hazır deyil, amma elə bugün sabah deyirlər ki, hazır olacaq, 12 il keçib üstündən. 2007-ci ildə ödəmişəm pulu. Kəbrə Məmmədovə müraciət eləmişəm, Kəbrə xanım deyir ki, pul yoxdur, gözlüyün tikib verəcəyi. Mən də gözləməyə, işləməyə halım yoxdur, xəstəyəm. Mən 91-ci ildə könüllü Qarabağ döyüşlərində iştirak eləmişəm. Ona görə də mən işləyə bilmirəm orada. Mən pulumu istəyirəm ondan, onlar da mənim pulumu vermirlər. Mənimsəyiblər, ödəməyi imtina eləyirlər. Burada özləri qeyd ediblər ki, müəllim, qapı pulu verildi, açar pulu verildi. Amma mənə deyir ki, sən mənə pul verməmsən. Bu necə olur ki, qapının pulunu verirəm, açarın pulunu verirəm, ancaq obyektin, divarların pulunu vermirəm. Bu belə də olmur axı. Bəli, hamısı möhürlü sənədlər mənim əlimdədir hamısı. KM Ticarət Mərkəzi Kəbrə Məmmədova. Möhürdə qeyd olunub Kəbrə Məmmədova. Yol çəkib möhür vurub.